Azərbaycan və Türkiyənin birgə reallaşdırdığı Turkuaz layihəsi çərçivəsində ilk ekspres konteyner blok qatarı Bakıya çatıb. Qatarla Türkiyədən Azərbaycana 588 ton yük gətirildi. Dəmir yolları Qapalı Səhmdar Cəmiyyətinin törəmə şirkəti olan ADE konteyner məhdud məsuliyyətli cəmiyyətdən bildirildi ki, test qatarı hər biri 45 funtluq olmaqla 21 konteynerdən ibarətdir. Turkuaz ekspres konteyner qatarı həftədə 2 dəfə olmaqla İstanbul və Mersin ətrafından Bakıya, həmçinin əks istiqamətdə yük daşımalar həyata keçirəcək. Qatarın səfər müddəti 6 gündür. Bu qatarın digər bizim qatarlardan fərqi odur ki, bu mütəmadi olaraq fəaliyyət göstərəcək. Azərbaycan Dəmir Yolları tərəfindən əldə olunmuş 45 futluq konteynerlər 300 ədəd bu layihə çərçivəsində ayrılıb. Əsas üstün cəhəti də qiymətin tırlara nisbətən daha aşağı olması. 45 futluq konteynerlərin üstün cəhəti də odur ki, 28 ton yarıma qədər yük götürmə qabiliyyətinə malikdir. Bundan əvvəl də bizim qatarlarımız olub, amma bu qatarlar həftədə bir dəfə dediyim kimi fəaliyyət göstərməyə başlayacaq. Bakı-Tiflis-Kars dəmir yolu xətti üzrə hərəkəti nəzərdə tutulur. Layihə istismara verildikdən sonra 27 mindən artıq 20 futluq ekvivalentdə konteyner daşıması həyata keçirilmişdir. Bu konteynerlərin 12 mini keçən il həyata keçirilmişdir. Maraqlı bir fakt qeyd eləmək istəyirəm ki, birinci rüb bu ilin, 2021-ci ilin birinci rübündə keçən ilə nisbətən 83% artım müşahidə olunmaqdadır. Türkiyədən Azərbaycana ixrac idxal yükləri daşıyacaq qatarın fəaliyyət göstərməsi Bakı-Tbilisi-Qars dəmir yolu ilə daşınan yüklərin həcminin artmasına, bu xəttin imkanlarının genişlənməsinə və rəqabət qabiliyyətinin güclənməsinə təkan verəcək. Turkuaz ekspres blok qatarı ilə həmçinin Avropadan Türkiyənin Qara dəniz və Aralıq dənizi limanlarına gətirilən yüklərin Azərbaycana çatdırılması nəzərdə tutulur. Qatarla gətirilən konteynerlər Abşeron logistika mərkəzinə çatdırılacaq, oradan da ünvanlara yönəldiləcək.